Bakıda dəhşətli intihar hadisəsi baş verib. Xətai rayonu Xudu-Məmmədov küçəsi 33A ünvanındakı çoxmərtəbəli binada yaşayan 1983-cü il təvəllüdlü Anar Cəbrayıllı özünü 11-ci mərtəbədə yerləşən evinin eyvanından atıb. O, hadisə yerindəcə keçinib. İlkin araşdırmalardan sonra məlum olub ki, Anar Cəbrayıllı ailəlidir və Bakıda fəaliyyət göstərən dərman satışı şirkətlərinin birində işləyir. O, bir neçə dəfə nevroloji problemlərlə bağlı müalicə olunubmuş. Bu ayın 12-sində isə Anarın 35 yaşı tamam olacaqmış. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Dünən bir sıra saytlarda sabiq vergilər naziri Fazil Məmmədovun infarkt keçirməsi və onun ağır vəziyyətdə xəstəxanaya yerləşdirilməsi ilə bağlı məlumatlar yayılmışdı. Mətbuata Fazil Məmmədov açıqlamasında məlumatın yalan olduğunu bildirib. Bunlar əsassız, yalan, uydurma məlumatdır. Mən infarkt keçirtməmişəm, səhhətim normaldır. Belə məlumatlar hardan, kim tərəfindən ötürülür bilmirəm. Bununla neçənci dəfədir haqqımda yalan informasiya yayılır. Bəsdirin artıq, deyə Fazil Məmmədov bildirib. Qeyd edək ki, yayılan xəbərlərdə bildirilirdi ki, sabiq nazirin qəfildən ürəyi tutub və o mərkəzi gömrük hospitalına yerləşdirilib. ATƏT Azərbaycanda fəaliyyət göstərən Kanal 13 internet televiziyasının direktoru Əziz Orucovun azadlığa buraxılmasını alqışlayıb. Qurumun media azadlığı üzrə nümayəndəsi Arlem Dezir məsələ ilə bağlı bəyanat yayıb. O qeyd edib ki, ATƏT-in media azadlığı üzrə ofisi digər jurnalistlərin cinayət işi ilə bağlı Azərbaycan hökuməti ilə əməkdaşlıq etməyə və ölkədə media azadlığı ilə bağlı vəziyyəti yaxşılaşdırmağa dəstək verməyə hazırdır. Rusiya Prezidenti Vladimir Putin, Rusiya Federasiyasının Daxili İşlər Nazirliyi, Cəzaların İcrası Federal Xidməti, Fövqəladə Hallar Nazirliyi və İstintaq Komitəsinin 11 generalını vəzifəsindən azad edib. Müvafiq fərman hüquqi informasiyanın rəsmi internet portalında yerləşdirilib. Fərmanda yeni təyinatlar da yer alıb, kadr dəyişiklikləri barədə məlumat isə açıqlanmır. Aprelin 5-də Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları Orxan Baxışlı, Abdullah Mahmudov və Ayaz Qasımovun şikayətlərini təmin etməyib. Onlar müxalifətin 31 mart mitinqi ərəfəsində inzibati qaydada həbs olunub. Vəkil Əsabəli Mustafayev bildirib ki, Apellyasiya Məhkəməsi müdafiə tərəfinin sübutlarına məhəl qoymayıb, gəncləri həbsdə saxlayıb. Abdullah Mahmudov və Orxan Baxışlı 30 sutka, Ayaz Qasımov 15 sutka həbs edilib.